Ağzəbədidə avtomobil təmiri sexlərindən oğurluq etməkdə şübhəli bilinən şəxs saxlanılıb. Rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində rayon sakini, əvvəllər məhkum edilmiş Ruslan İsmailov, narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilindiyindən şöbəyə gətirilib. Üzərində aparılan baxış zamanı narkotik vasitə olan marixuana aşkar edilərək götürülüb. Ruslan İsmailovun ətrafında davam etdirilən əməliyyat istintaq tədbirləri ilə onun rayon ərazisində yerləşən avtomobil təmir sexlərindən oğurluq etməkdə şübhəli bilindiyi də müəyyən edilib. Araşdırmalarla onun qaynaq aparatı və avtomobil ehtiyat hissələri oğurlamaqla zərər çəkmişlərə 1500 manat miqdarında ziyan vurduğu məlum olub. Polis əməkdaşları məni saxladı. Üstünə baxış keçirdilər, üstündən də narkotik vasitə çıxdı. Maşın sexinə girdim. Maşının təmir sexinə girdim, 2-3 dənə aidət var idi, dəmir dümür, onları götürdüm, apardım, satdım, pulumu da xaçladım. Gördüyüm işdən də peşmanım. Faktla bağlı cinayət işi başlanılıb. Adı çəkilən şəxs barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbirləri seçilib. Şamxal Cəlloğlu, Ziyə Hikmətoğlu, Səs TV, Ağzəbədi.